Salam dəyərli izləyicilərimiz. Bu gün sizləri Saray qəsəbəsindən salamlayırıq. Saray qəsəbəsindən Nazim Marketin yaxınlığında, əsas yola yaxın bir məsafədə sizlərə 2 sot torpaq sahəsində inşa edilmiş 2 mərtəbəli 6 otaqlı təmirli həyət evi təklifimiz var. Evimizin geniş həyəti var. İlk öncə onu da qeyd edim ki, evimizin sənədi kupçadır. Paket kupça, torpağın da evin də kupçası tam hazırdır. Dövlət ipotekasından yararlıdır. Yəni çıxarış, texpasport hər biri tam hazırdır. Fundament beton karkaz, birinci mərtəbə monolit, birinci mərtəbə ilə ikinci mərtəbə ara kəsməsi monolit cütdaşla inşa edilibdir. Yerdən gördüyünüz kimi kürsülüdür. Yan hissəsində də yeri var. Qazı suyu işığı daimidir. Tam yaşayışlı ərazidə yerləşir. Evimiz 115 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, buyurub bizə müraciət edə bilərsiniz. Buyurub ətraflı tanış olaq. Evimizin həyətinə 3 avtomobil rahatlıqla yerləşər, əlavə yeri qalır. Evin yan hissəsinə və arxa hissəsinə keçidi mümkündür. Birinci mərtəbənin dəhlizi. Birinci mərtəbədə yerləşir qonaq otağı, yataq otağı, mətbəx və sanitar qovşağı. Evin mətbəxi, geniş mətbəxi var. Mətbəxin döşəməsi, dəhlizin, sanitar qovşağının döşəməsi istipoldan ibarətdir. Burada yerləşir birinci mərtəbədə olan yataq otağı. Daha doğrusu birinci mərtəbə ümumilikdə döşəmə istipoldan ibarətdir. Evin qonaq otağı, geniş qonaq otağı var. Evdə son təmir tamamlanma işləri gedir və tam təmirli təhvil veriləcək. Birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi, ikinci mərtəbədə 4 yataq otağı, sanitar qovşağı və eyvanı yerləşir. Yataq otaqlarından biri. Yataq otaqları da geniş ölçüdədir. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Tam yaşayışlı ərazidə yerləşir. Qazı suyu işığı daimi, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Və sonuncu yataq otağı. İkinci mərtəbənin sanitar qovşağı.